Zeytun bağları yağı, təbiətimizin sovqatı. Ümumiyyətlə, bu qəbizlik niyə yaranır? Hətta yaşa baxmır. Uşaqlar arasında, cavanlar və qocalar arasında... Alkoqollu içkilər səbəb olur. Bəli. Nəsə düzgün işləmir. Nəsə düzgün işləmir, bəli. Qəbizlik varsa, deməli, hər hansı bir orqanın xəstəliyi var. Hərəkət, yəni belə bir şeydir ki, insan çox oturarsa, bağırsağın peristalkasına təbii ki, öz təsirini göstərəcək. Qan dövranı sürətlənir. Sən bu orqandan niyə utanmalısın ki, bunu da Allah verib, sən apteklərdə gedirsən, deyirsən ki, mənə qəbizlik əleyhinə bir şam ver. Və yaxud da bu son dövrlərdə bu damcı dərmanlar çıxır, məsələn, 20 damcı tökürsən, suya içirsən. Bu dərmanların hər hansı bir yan təsirləri ola bilərmi? Ola bilər. Salam dostlar, hər vaxtınız xeyir olsun. Demə kanalından yenidən bir marifləndirici video ilə görüşünüzə gəlmişik. Həmişə deyirik ki, bizim işimiz marifləndirməkdir, amma bəzən internetdə araşdırmalar yanlışla çıxa bilir. Ona görə də mütəxəssislərlə birbaşa olaraq sizi marifləndirmək qərarına gəlmişik. Elə ona görə də bugün də bir həkim qonağımız var. Əsas problemlərdən biri olan qəbizlik problemindən danışacağıq bugün. Qonağımız həkim, proktoloq, gastroenteroloq, eyni zamanda tibb elmləri namizədi Anar Ədiyevdir. Anar bəy, xoş gördük. Necəsiz? Xoş görüşdük, Bahadur bəy. Çox sağ ol, təşəkkürlər. Yaxşı olasınız. Sizi yəqin ki, düzgün təqdim edə bildim. Hə, maşallah, titullarınız çoxdur. Həkim, siz həm gastroenteroloqsuz, həm də belə deyək də digər əməliyyatda, bağırsaqda müəyyən şişlərin əməliyyatlarını edirsiniz. Ona görə məncə siz bu mövzunu daha ətraflı bilərsiniz deyə düşündüm. Ümumiyyətlə, bu qəbizlik niyə yaranır? Gəlin buradan başlayaq ki, qəbizlik niyə yaranır? Çox düz qeyd edirsiniz. Bu qəbizlik son dövrdə ən aktual, ən problemli xəstəliklərdən biri olub. Yəni, son zamanlar getdikcə də artmaqdadır. Bu, artıq hətta yaşa baxmır. Uşaqlar arasında, cavanlar və qocalar arasında bu günü-gündən deyərdim ki, artmaqda davam edir. Qəbizlik nədir? Bir ilk öncə bunu demək istərdim. Qəbizlik, yəni defikasiya aktının 2 gün və yaxud da 48 saatdan yuxarı gecikməsi artıq qəbizlik kimi götürülə bilər. Normalda insan, yəni həzm traktının, yəni son məhsulunu defikasiya zamanı ifraz etməlidir. O son məhsul olduğuna görə artıq orqanizmdə ləngiyərsə, ondan toksiki məhsullar bütün orqanizmin sisteminə təsir edə bilir. Bağırsaq başlayır soğurmaq olar. Bəli, toksinləri soğurur və sonda təbii ki, qaraciyər, böyrək və digər orqanların funksiyasına təsir göstərir. Və bədxəstəlik, xəstəliklərin yaranmasına belə səbəb ola bilər. Var, elə bir nəzəriyyələr də var. Ümumiyyətlə, qəbizlik nədir? Qəbizlikdə səbəblər araşdırılmalı. Qəbizlik bağırsağın özünə bağlı problemlər zamanı, patologiyalar zamanı və bağırsaqdan kənar orqanların hər hansı bir xəstəliyi zamanı meydana çıxan bir simptomdur. Yəni, bir əlamətdir. Sırf qəbizlik deyilən bir xəstəlik yox. Yəni, bu hər hansı bir orqanın xəstəliyin fəsadı kimi özünü biruzə verir. Nəsə düzgün işləmir. Nəsə düzgün işləmir, bəli. Bu, çox təəssüf ki, yəni, bu qəbizlik olan insanlar əksəriyyəti özünü müalicələrlə, hər hansı bir vasitələrlə çalışırlar ki, bunun qarşısını alsınlar. Amma bəzən də bu, hər hansı bir ağır xəstəliyin ağırlaşmasına və gedişməsinə səbəb olur. Və onu da qeyd edərdim ki, qəbizlik sonda ən çox düz bağırsaq və anal bölgənin hər hansı bir ciddi xəstəliyinə kimi gətirib çıxarır. Belə başa düşdüm ki, yəni qəbizlikdən əziyyət çəkənlər öz başına hansısa bir təbii vasitələrdən istifadə edə bilməzlər. Bəli. Mən bayaq qeyd etdiyim kimi, qəbizlik varsa, deməli, hər hansı bir orqanın xəstəliyi var və yaxud da ki, ilkin olaraq siqnalıdır. Bağırsağa bağlı problemdirsə, deməli, bağırsaqda hər hansı bir atoniyanın, bağırsağın tonusunun düşməsi, bəzi hallarda mexaniki bir səbəblə bağırsağın mənfəzində hər hansı bir polipin və yaxud da sonda şişin olması kimi özünü biruzə verir. Ümumiyyətlə, ən çox hansı orqanların düzgün işləməməsi qəbizliyə gətirib çıxarır bağırsaqdan əlavə? Bağırsaqdan əlavə. Ən çox, daha çox endokrin sistemin
xəstəliklər zamanında. Yəni qalxan sop. Bəli, qalxan ətrafı bəzən funksiyasının pozğunluqları zamanı, orada kalsiyum mübadiləsinin pozğunluğu zamanı da qəbizlik yaranır. Şəkər xəstələrində də qəbizlik yarana bilər. Yəni bəs hərəkətsizlik qəbizliyə səbəb ola bilərmi? Hərəkətsiz adinamiya deyirik, qida faktorunda burada birbaşa əsas rollardan biridir. Hərəkət yəni belə bir şeydir ki, insan çox oturarsa bağırsağın peristalkasına təbii ki öz təsirini göstərəcək. Yəni bir müddətdən sonra bağırsaq tonusdan düşür. Yəni hərəkətliyi məhdudlaşır. Mən bildiyimə görə hətta Babasildən əməliyyat elədiyiniz xəstələrə daim gəzməyi məsləhət görürsünüz. Bəli. Bu nəyə görədir? Məsələn, gəzməklə ümumiyyətlə mədə bağırsağın, xüsusilə də bağırsağın nə əlaqəsi var? Ümumiyyətlə tək mədə bağırsaq yox. Aktiv həyat, gəzintilər, idman hərəkətləri bütün orqanların işini, fəaliyyətini rahatlaşdırır, yaxşılaşdırır. İlk növbədə qan təchizatı gəzərkən, ya idman zamanı qan təchizatı yaxşılaşır. Qan dövranı sürətlənir. Qan dövranı sürətlənirsə, təbii ki, onun qida ilə təminatı da rahatlaşır və orqan da rahat və asanlıqla işləyir. Bu bir səbəb. İkinci, aktiv həyat zamanı bağırsağın özünün hərəkətliyi də artır. Yəni, orada olan spastik bu yığılmalar deyə ağrılar bu o zaman daha rahatçılıqla götürülür, hardan götürülür. Bu cəhətdən bəli tövsiyə olunur ki, aktiv həyat olunsun. Bax, məsələn, qəbizlik olarkən çox adam, məsələn, apteklərdə gedirsən, deyirsən ki, mənə qəbizlik əleyhinə bir şam ver. Və yaxud da bu son dövrlərdə bu damcı dərmanlar çıxır. Məsələn, 20 damcı tökürsən, suya içirsən. Bu dərmanların hər hansı bir yan təsirləri ola bilərmi? Ola bilər. Mən onu qeyd edərdim ki, qəbizlik varsa, ilk növbədə daha yaxşı olar, aptekə müraciət etmədən həkimə müraciət olunsun. Yəni, bu dərman vasitələri var. Onlar yəqin ki, bir dəfəlik o qəbizlikdən səni qutara bilməzdir. Yox, təbii ki. Birincili olaraq səbəb araşdırılmalıdır. O aptekdə verilmiş, təbii ki, bəzən həmin sahənin mütəxəssis tərəfindən məsləhət verilməmiş, məsləhət görülməmiş dərmanlar təqdim oluna bilər. O səbəb yoxdur, bilinmirsə, o verilmiş dərman bir müddətdən sonra ona əks təsir kimi və yaxud da orqanizm öyrəşməsi kimi gətirib çıxarır. Sırf ondan asılı vəziyyətə düşür. Asılı vəziyyətə düşür. Elə xəstələr var, bəli, müraciət edir, illərlə o dediyiniz damcı şəkilli və yaxud da hər hansı bir şamlardan istifadə edir, artıq o dərmanlar ona təsir etmir. 5 dəfə, 10 dəfə dozalarını qaldırırlar belə özlərindən, amma o dərmanın heç bir onlara faydası yoxdur. O zaman müraciət edir, biz təbii ki, bu yoxlanışlar aparılır. Yoxlanış zamanı əksəriyyət o xəstələrdə hər hansı bir patologiya aşkarlanır. Və təəssüf ki, o patologiya gecikmiş vəziyyətdə artıq aşkarlanır. O xəstə vaxtında müraciət edərsə, biz o xəstəliyi düzgün müəyyən edirik və ona qarşı da aparılmış müalicənin daha gözəl effekti olur. Qəbizliyin səbəb olduğu xəstəliklər hansılardır? Bir sadalayaq məsələn. Qəbizliyin səbəb olduğu ən çox, ən böyük xəstəliklər düz bağırsaq xəstəlikləridir. Düz bağırsaq xəstəlikləri də dedikdə ən çox babasillərdir, anal çatdır, anal fistullardır, anal poliplərdir və yoğun bağırsaq şişləridir. Daha çox təsadüf edir. Bu, hansı mərhələdə gəlib çıxır buna ki, məsələn, uzun gecikdirilmiş formasında da yəqin ki? Gecikdirilmiş formasında ümumiyyətlə, məsələn, qəbizliyin nə vaxt şey olur ki, məsələn, neçə ildir bunun müddəti və yaxud neçə aydır ki, sən bir il, iki il qəbizlikdən əziyyət çəkənlənmi, sonra yaranır bunu, yoxsa elə 2-3 günə yaranır, necə olur? Yox, 2-3 günə deməzdim. Bəzən xəstələr illərlə bu problemlə yaşayırlar. Artıq qanaxmalar baş verir. Hər dəfə defikasiya haqqından sonra güclü qanaxmaların olması, xəstənin analizdə kəskin dözülməz ağrılarının olması həkimə müraciətə səbəb olur. Bəzi yenə qeyd edirəm ki, hətta elə xəstələr var, qanama var, yenə özündən müalicələri ilə bunu davam edir. Aptekin tövsiyəsi, qonşunun tövsiyəsi, hər hansı bir mazla. Belə xəstələrin əksəriyyəti yoxlanış zamanı düz bağırsağın hər hansı bir şişi və yaxud da bir polipi müəyyən olunur. Həkim, bax, belə bir şey deyək də, bizdə indi bir mental bir şeydir mi, yoxsa necə, insanlar utanırlar. Elə bir ki, bu babasil adı gələndə, qəbizlik adı gələndə, bunu bir-bir demirlər. O, Azərbaycanda siz həkimsiniz, neçə illərdə bu sahədə işləyirsiniz. Azərbaycanda ümumiyyətlə vəziyyət necədir? İnsanlar daha çox gecikmiş mərhələdə gəlirlər yəqin ki. Mən çox təəssüf hissi ilə deyərdim ki, bəli, bu mentalitetə bağlı deyək, ya
hər hansı bir səbəbə bağlı deyək. Proktoloji xəstəliklər hər zaman gecikmiş vəziyyətdə gəlir burada. Ya sahə mütəxəssisinə müraciət etmirlər bu sahənin və yaxud da ki, özlərin qeyd etdiyimiz kimi utancaqlıq hissiyatından mı? Ya da Türkiyə çarələrlə. Türkiyə çarə ilə, hər hansı bir vasitə ilə bunun qarşısını almağa çalışırlar və sonda görürlər ki, artıq bu qanaxmanı dayandırmaq mümkün deyil və yaxud da ağrılar keçmir. O zaman məcburiyyətdən, gecikmiş vəziyyətdə proktoloqlara müraciət edirlər. Amma tibbi maariflənmə son zamanlar daha yaxşı gedir. Burada da təbii ki, sizlərin rolu böyüdü. Yəni, jurnalistikanın rolu böyüdü ki, onlar düzgün sahə üzrə mütəxəssisi tanıda bilirlər. Deməli, bir mübahisəmiz yarandı sosial şəbəkədə bir nəfərlə, dost deyək belə. Yəni, siyasi bir məsələ idi, nə bilim, belə Qarabağla falan bağlı. Mənə irad kimi yazdı ki, getsəm prostatdan video hazırla. Mən yazdım ki, həmin videomuz başqa bir həkimdən olan videomuz idi. 400 min baxılmış, trenddə düşmüşdü. Və mən fikirləşirəm ki, insanlar hətta bu şeyləri artıq belə pis bir şey kimi də götürürlər. Qardaş, sənin bu orqanın deyə, sən bu orqanla yaşayırsan, sən bu orqanla həyatda qalırsan və bu orqan sənin ən vacib ehtiyaclarını yerinə yetirir. Sən bu orqandan niyə utanmalısan ki, bunu da Allah verib də sənə ağız, göz, burun kimi orqanları da sənə Allah verib və biz də çalışırıq ki, müəyyən qədər insanları marifləndirək, tibbi marifləndirmə çünki çox önəmlidir. Əvvəllər inandırım ki, əksəriyyət insanlar proktoloq deyilə anlamırdılar. Proktoloq nə sahə mütəxəssisi deyə bilmirdilər. Amma son zamanlar artıq bunu bilirlər. Yəni, yoğun bağırsaq xəstəlikləri üzrə məşğul olan sahə koloproktologiya adlanır. Yəni, sırf bu sahə mütəxəssisi də proktoloqlar sayılır. Ara, kim belə deyək də, biz sırf insanlar, məsələn, qəbizlik baş verdi artıq. Qəbizlik baş verənə qədər biz necə eləyək ki, insanları maarifləndirək ki, heç qəbizlik olmasınlar? Qidalanmalarına mı fikir verməlidirlərmi, həyat tərzlərinə fikir verməlidirlərmi? Sözsüz ki, qəbizliyin yaranması mərhələlərlə gəlir. Yəni, heç bir xəstəlik birdən-birə kəskin deyilsə, yaranmır. Qəbizlik, qeyd elədiyimiz kimi, insanların həyat fəaliyyətindən və qida rejimindən çox asılıdır. O insanlar ki, gündəlik rasionunda, fast food qidalarda, ədviyyat istoddur, kəskin, kapçon, belə deyə, qızardılmış qidalara daha çox üstünlük verirsə və yaxud alkoqollu içkilərə, energetik içkilərə, bunlara üstünlük verən insanlarda təbii ki, bir müddətdən sonra orqanizm buna bir reaksiyası olacaq. Alkoqollu içkilər səbəb olur? Bəli, alkoqollu içkilərdə, bəli, çox qəbul edən insanlarda birbaşa təsiri də var və oturaq həyat tərzi. Bu son zamanlar ki, ofis işçiləridir, müəllimlər, həkimlərin ilə özləri gününün əksəriyyət saatını oturaq vəziyyətdə keçirdiyinə görə bir müddətdən sonra təbii ki, bu həzm sisteminin, həzm traktının pozunluğuna və onun hər hansı bir patologiyasına səbəb olur. Belə deyək, gün ərzində artıq bu məlumdur, yəni deyirlər də, məsələn, 6 min, 10 min. Siz nə qədər məsləhət görürsünüz ki, gün ərzində gəzək ki, biz məsələn qəbizliyə yoluxmayaq? Mən şəxsən öz praktikamında, mən özüm də çalışıram buna riayət edəyim. Mən 2-3 saat gün ərzində gəzinti edirəm. İşimiz oturaqdırsa 2-3 saat gəzinmək. Yəni, orada qaçmaq mütləq deyil. Elə sürətli addımlarla yürüş etdikdə bu kifayət edir. Ya səhər işdən qabaq, ya işdən sonra bunu fərq etməz. Gün ərzində bunu eləmək daha tövsiyə olur. Zeytun yağı və yaxud da zeytun özü qəbizliyə faydalıdır mı? Faydalıdır. Nə ki, zeytun yağı, ümumiyyətlə, bu yağ məhsulları, bitki tərkibli yağlar, onlar həzm sisteminə çox yaxşı təsir edir. Ümumiyyətlə, orada sürüşkənlik rolunu oynayır, bürüyücü rolunu oynayır və qidanın həzmini rahatlaşdırır. Son olaraq, abunəçilərimizə hansı tövsiyələriniz olar? Tövsiyəm olardı ki, əgər qəbizlik varsa, hər hansı bir həzm sistemində diskomfort, köp, narahatçılıq hiss edirsiniz də, özünüzü malicələrlə aldatmayın. Yəni, ya aptekin verdiyi hər hansı bir dərmanlarla və qonşunun tövsiyəsi ilə, inanın, yəni, o hər hansı bir olmuş patologiyanın ağırlaşmasına kimi gətirib çıxara bilər. Vaxtında müraciət edin, müayinələrdən keçin, qəbizliyin birinci olaraq səbəbi araşdırılsın, ondan sonra aparılmış malicə, çox effektiv və düzgün şəkildə sizin sağlamınıza qoşmanıza səbəb olacaq.
Dostlar, bəzən hansı bir orqanımız ağrıyır. Yəni bu tibbi maarifləndirmənin orta məktəblərdə keçirilməməsidirmi ya ümumiyyətlə valideynlər tərəfindən uşaqlara aşılmamasının səbəbidir nədirsə, bilmirsən ki, mən bu orqanım ağrıyır, hansı mütəxəssisə müraciət etməliyəm. Düz qeyd etdiniz. Şükürlər kompüter əsrində bu qədər yəni geniş informasiya alır əhali və maariflənmə bu şəkildə aparılır. Hansı mütəxəssisə müraciət etməyi onu insanlar bilməlidir. Tutaq ki, mədəsi ağrıyırsa, mədə bağırsaq həkiminə, bağırsaq ağrıyırsa, proktoloqa, göz ağrıyırsa, oftalmoloqa. Yəni, düzgün mütəxəssisə müraciət, vaxtında müraciət hər şeyində vaxtında düzgün yola düşməsinə səbəb olur. Allah eləsin ki, heç bir yeriniz ağrımasın, dostlar. Amma həyatdır bu. Həyatda belədir ki, müxtəlif xəstəliklərə yoluxuruq. Əgər gastroenteroloq, yəni mədə, bağırsaq, və digər, yəni belə deyək də, yoğun bağırsaq, babasil kimi xəstəlikləriniz varsa, anar həkimə müraciət edə bilərsiniz. Bu nömrələrə birbaşa öz cavab verəcək. Yəqin ki, faydalı olar. Təşəkkürlər, həkim, İnşallah. Çox sağ olun. Mən təşəkkür edirəm. Allah razı olsun, gəldiniz. Sizdən də. Çox yenidən bizim yenidən mövzumuz olacaq. İnşallah. Gələn həftədə inşallah babasil haqqında danışarıq. Danışarıq. Təşəkkür edirəm.